Kiber təhlükəsizliyin yalnız texniki məsələ olmadığını, siyasi, iqtisadi və sosial ölçülərə də sahib olduğunu qəbul etməliyik. Bu sözləri xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin rəisi İlqar Musayev Bakıda keçirilən beynəlxalq kiber diplomatiya konfransında bildirdi. Kiber hücumlar kritik infrastrukturların fəaliyyətini poza, məlumatları manipulyasiya edə və demokratik təsisatlara inamı zədələyə bilər. Buna görə də texniki tədbirlərlə yanaşı qlobal kiber təhlükəsizliyi gücləndirmək üçün diplomatik səyləri, hüquqi çərçivələri və potensialı artırmaq təşəbbüslərini əhatə edən kompleks yanaşma tərtib etməliyik. Prezident Administrasiyasının nümayəndəsi Elmir Vəlizadə çıxışı zamanı dedi ki, kiber diplomatiya mövzusu bugün beynəlxalq səviyyədə diqqət yetirilən, müzakirə edilən mövzudur. Bugünkü həyatı internetsiz, mobil telefonsuz, elektron ticarətsiz, banklar arası köçürmələrsiz və fərdlər arası ünsiyyətsiz təsəvvür etmək mümkün deyil. Düzdür, Beynəlxalq Telekommunikasiya İttifaqı ITU-nun 2023-cü ildə olan məlumatına əsasən, dünya əhalisinin təqribən 30%-nin hələlik internetə çıxışı yoxdur. Ancaq bu məsələyə digər tərəfdən baxdıqda isə, o deməkdir ki, dünya əhalisinin 70%-i bu xidmətlərin istifadəçisidir. Milli Məclis sədrinin müavini Ziyafət Əskərov vurğuladı ki, birinci beynəlxalq kiber diplomatiya konfransına ev sahibliyi etməyimiz ölkəmizin kiber diplomatiya sayəsində atılan mühüm addımlarının göstəricisidir. Təsadüfi deyil ki, informasiya təhlükəsizliyinin möhkəmləndirilməsi ölkəmizin milli təhlükəsizlik konsepsiyasında ən mühüm və uzun müddətli vəzifələrdən biri kimi bəyan edilmişdir. Bu vəzifənin həyata keçirilməsi üçün son illər ölkəmizdə normativ hüquqi, texnoloji və təşkilati struktur baxımından böyük işlər görülmüşdür. Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin bu sahədə imzaladığı çoxsaylı fərman və sərəncamları ilə yanaşı, Azərbaycan Respublikası Milli Məclisində də kiber təhlükəsizlik və informasiya təhlükəsizliyi sahəsində bir sıra mühüm qanunlar qəbul edilmişdir. Xarici İşlər Nazirinin müavini Samir Şərifov çıxışı zamanı bildirdi ki, 44 günlük vətən müharibəsi zamanı kiber resurslardan dezinformasiya yayılması, mülki əhali arasında təşviq, qorxu və inamsızlıq yaradılması, dinç insanlara qarşı törədilən terror hücumlarına haqq qazandırılması məqsədi ilə istifadənin şahidi olmuşuq. Müharibədən sonra da təcavüzkar ölkə törətdiyi cinayətləri örtbasdıq etmək və öz məsuliyyətini digər dövlətin üzərinə qoymaq məqsədi ilə kiber məkandan fəal şəkildə istifadə etmişdir. İnanıram ki, beynəlxalq hüququn prinsiplərinin rəhbər tutulması və dövlətlər tərəfindən birgə səylərin göstərilməsi ilə kiber təhlükəsinin təmin olunması istiqamətində müsbət nəticələr əldə olunacaqdır. Bu xüsusda vurğulamaq istərdim ki, Azərbaycan Respublikası qlobal miqyasda kiber diplomatiya sahəsində təşəbbüslərdə fəal iştirakını və beynəlxalq tərəfdaşlarla kiber təhlükəsizlik sferasında əməkdaşlığını davam etdirmək niyyətindədir. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti İnkişaf və Diplomatiya İnstitutu və Rumuniyanın İnformatika üzrə Milli Tədqiqat və İnkişaf İnstitutu arasında anlaşma memorandumu imzalanıb. Memoranduma əsasən, kiber diplomatiya sahəsində tədqiqat, təhsil və bacarıqların artırılmasını təşviq etmək məqsədi ilə ölkəmizdə kiber diplomatiya üzrə Twinning mərkəzi fəaliyyətə başlayacaq. Twinning mərkəzi tədqiqat və təhsil təşəbbüsləri ilə kiber diplomatiya, informasiya təhlükəsizliyi və rəqəmsal idarə etmə sayəsində beynəlxalq əməkdaşlıq və qarşılıqlı əlaqəni genişləndirməyi nəzərdə tutur. Xatırladaq ki, kiber diplomatiya üzrə beynəlxalq konfransda 150-dən çox xarici və yerli qonaqlar iştirak etdi.